Bizim hələ məscid əhli olmayanla işimiz yoxdur, ha? Elə bizim söhbətimiz o daimi cümələrə, məscidlərə gedənlərləndir. Burada bu qədər cəmdən əgər toplumdan soruşsaq, neçə nəfər Nəhcül Bəlağı oxuyub? Əlhamdülillah illərin namaz qılanısan, möhrün izi alnında, təsbih əlində zikr eləyirsən, barmağında üzüyün, xəttin dəqiqliyinə, aşağı yuxarlığına diqqət eləyirsən. Amma əminəm əksəriyyətindən soruşsaq, elə əksəriyyəti hələ oxumamışam deyə, Nəhcül Bəlağəni oxumusam deyə soruşsaq, hələ oxumamışam deyə. Biz gərək Qur'anımızı Nəhcül Bəlağəmizə sahib çıxaq. Sahib bilirsiniz nə zaman çıxmaq ola? Gərək oxuyaq əməldə onu tətbiq eləyək. Bildiyimizi əməlimizlə təsdiqləyək.